Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyanın şərqindəki Kamçatka diyarında 6,1 magnitudalı zəlzələ baş verib. Oxu24.com TASA istinadən xəbər verir ki, bu barədə Rusiya Elmlər Akademiyasının Geofizika Xidmətlərinin Kamçatka filialının saytında məlumat verilib. Qeyd edilib ki, zəlzələnin episentri Petropavlovski Kamçatski şəhərindən 170 kilometr kənarda Kamçatkanın şimal-qərb sahilində olub. Həmçinin yeraltı təkanın 65 kilometr dərinlikdə baş verdiyi bildirilir.